humanitar yoxsa siyasi təşkilat? Beynəlxalq Qızıl Xaç Komitəsi əsas vəzifəsini unudaraq özünü hansısa dövlətlərin maraqlarına xidmət edən təşkilat kimi aparır. Obyektivliyini itirən komitə uzun illərdə Azərbaycana qarşı ikili standartlar nümayiş etdirir. Komitə hərəkətləri ilə sanki Ermənistanın mövqeyindən çıxış edir. Politolog Məhəmməd Əsədullazadə deyir ki, Beynəlxalq Qızıl Xaç Komitəsi üzərinə düşən öhdəlikləri yerinə yetirmir. Təşkilat 1-ci Qarabağ müharibəsindən sonra itkin düşən vətəndaşlarımızla bağlı məsələyə biganə qalıb. Rəsmi Bakı bununla bağlı komitəyə faktlar təqdim etsə də indiyə qədər dəqiq məlumatlar əldə edə bilməyib. Qeyd edim ki, 2-ci Qarabağ müharibəsində Azərbaycan öz ərazilərini işğaldan azad etdikdən sonra toplu məzarlıqlar aşkar edildi. Həm mülki insanlar, həm də hərbiçilərin toplu məzarlıqları həm Edirli kəndində, Füzulidə, Xocavənd rayonlarında bu kimi toplu məzarlıqlar aşkar edildi və burada nümunələr Qızıl Xaç Komitəsinə təqdim edildi. Göründüyü kimi onlardan hər hansı bir prosesə reaksiya yoxdur. Politolog bildirib ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin fəaliyyəti Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmətsizlik kimi də qiymətləndirilə bilər. Komitənin Xankəndidəki ofisi əslində Ermənistanla yox, Azərbaycanla koordinasiyalı şəkildə işləməlidir. Çünki Xankəndi Azərbaycan ərazisidir və onların buradakı fəaliyyəti konkret olaraq Azərbaycanla bağlı olmalıdır. Yəni bu onu göstərir ki, beynəlxalq təşkilat olaraq mühüm beynəlxalq hüquqa hörmət etmir və onların fəaliyyətinə bu proses kölgə salır və bu təşkilata qarşı etimad mühitini aşağı salır. Göründüyü kimi burada Qızıl Xaç Komitəsinin fəaliyyəti demək olar ki, Cənubi Qafqazda sülhə xidmət etmək. Politolog əlavə edib ki, beynəlxalq təşkilatın siyasi dairələrin təsiri altında fəaliyyət göstərməsi yol verilməzdir. Anar Əsədov, Xəzər Xəbər.